Xural TV-nin və xural.com saytının rəhbəri Əvəz Zeynallı vəkili Elçin Sadıqovdan imtina etdi. Məlumat üçün bildirək ki, Əvəz Zeynallının barəsində olan cinayət işinin ibtidai istintaqı yekunlaşıb. Əvəz Zeynallı və vəkilləri cinayət işi materialları ilə tanış olublar. Əvəz Zeynallı bildirir ki, özünə qarşı ittihamların tamamilə əsassız və saxta olması səbəbiylə istintaqda heç bir ifadə verməyib və heç bir sənədi imzalamayıb. O vurğulayır ki, onun tamamilə günahsız olduğunu elə aparılmış istintaqın iş materialları da təsdiq edir. Ancaq təəssüflə qeyd edir ki, iş materialları ilə tanış olarkən illərdir onun vəkili olmuş Elçin Sadıqovun verdiyi ziddiyyətli ifadələrdən sarsılıb. Xüsusilə Elçin Sadıqov həmin azadlıqda, həm azadlıqda olduğu zaman, həm də ilkin saxlanılan zaman öz iradəsi ilə Əvəz Zeynallıya pul vermədiklərini, baş verənlərin peşə fəaliyyətləri ilə əlaqədar təzyiq olduğunu bildirdiyi halda, həbs edildikdən və ev tutsaqlığından buraxılandan, istintaq altında olandan sonra tamamilə fərqli və ziddiyyətli ifadələr verib. Baş redaktorun sözlərinə görə bunun nəticəsidir ki, istintaq Elçin Sadıqovun vəziyyətinin və dırnaq içərisində əməlinin yüngülləşdirilməsi istiqamətində müəyyən güzəşlər edib və onu ev tutsaqlığına buraxıb. Bütün bunlar həmçinin digər həqiqətlər məhkəmə istintaqında tam çılpaqlığı ilə ortaya çıxacaq. Əvəz Zeynallı bütün bu nüansları nəzərə alaraq Elçin Sadıqovla hüquqi xidmətlə əlaqədar başladığı bütün müqavilələri ləğv etdiyini bəyan edir. Məlumdur ki, illərlə Elçin Sadıqov həm yerli məhkəmələrdə, həm də Avropa İnsan Haqları Məhkəməsində Əvəz Zeynallının vəkili olub, Əvəz Zeynallı onun bütün növ hüquqi xidmətindən imtina etdiyini, həmçinin bu işlərlə əlaqədar Elçin Sadıqova verdiyi bütün növ etibarnamələri ləğv etdiyini ictimaiyyətin diqqətinə çatdırır.